وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. الحمد لله qardaşlar, Allah subhanahu taala nimetindendir ki bizi İslam'a hidayet edip ve bizi ehli sünnet ve cemaatten edip ve Allah subhanahu wa taala öz peygamberleri gönderip ki onlar her bir hayra yönelsinler ve her bir şerde çekindirsinler ve yaramaz işlerden, günahlardan çekindirsinler. Ve o günahlardan biri de kibir, yani tekebbürlü günahıdır. Ve tekebbürlü de kardeşler, başka günahlara bakanda çok tehlikelidir. Çok tehlikelidir. Kifayettir ki iblis küfre, tekebbüle göre düştü. Tekebbülü edip küfre düştü. Bunları Allah subhanahu ta'ala der Kur'an'daki ve izgûlnil melâike tescudû li âdem fesecedû illi iblis ebâ ve stekber. Meleklere o vakit dedi ki Adem'e secde edin. Dedi, iblis imtina edip tekebbürle edin. Başka dedi ki ene hayru minhu halakta min nar ve halakta min tin. Dedi, ben ondan hayırlıyım. Yani Adem'le. Çünkü sen onu beni oddan yarattın. Onu ise neyden? Yani torpaktan. Ve hemçinin tekebbürlü kardeşler tekebbürlü tehlikesi odur ki o görsenmir. Mesela arak içen, İçki içen görsenir. Söğüşsen olursunuz. Yani görsenir. Gıybet eder. Yani bu günahlar görsenir. Ve sen nesiyet edebilirsin. Lakin tekebbürlü insan ya tekebbürlü görsenir. Olabilsin ibadet ehli olsun. Ve olabilsin ilim ehli olsun. İlmi de olsun. Lakin tekebbürlü var ona. Ona göre de bu böyle bir günahdır ki kardeşler. Yani hiçbirimiz bu günahtan yani tam emin amanlıkta hissedebilmeli özümüze. Ona göre hususen yani bize ayette bu kim ki yani bunu istikam ediyorlar. Yani kim ki çalışır dindar olsun. Çok kim ki çalışır dindar olsun vesaire. O adamlara çok vakit tekebbürlü geri olarak hissedemirler. Görürsün ki başlıyorlar başka insanlar yukarıdan aşağı bakmağa. Ki ben dindaram vesaire. Ona göre İmam Şa'bi buyurur, deyir ki en ahırıncı günah salihleridir. En ahırıncı günah kalbinden çıkır gedir. O en ahırıncı günahdır tekebbürlüydü. En ahırıncı o gedir. Yani bütün günahlardan insan çekinir ama bu kalır kalbinde. Yani tekebbürlü ve bir de ki başçı olmak istemek. Kabağda gelme olmak istemek. Ve hakikaten de tekebbürlü kardeşler insanı çok var tekebbürlü insan eliyende fikreşir ki onu izzetlendirir. Eksine onu zelil edir. Ona göre Peygamber sallallahu aleyhi ve sellem buyurur ki مَا تَوَادَ عَبْدٌ اللّٰهِ اِلَّا رَفَى deyir. Ne kadar ki insan tevazukarlık edir Allah subhanahu ta'ala onu ancak ucaldır. Ve eksine ne kadar insan tekebbürlü edilir. Ne kadar insan tekebbürlü edilir. Eksine Allah subhanahu ta'ala onu alçaldır. Ve Peygamber sallallahu aleyhi ve sellem soruşlarında ki tekebbürlü ne de dedi ki Batrul hak ve gamdun nas. Yani tekebbürlüdür hakkı inkar etmek
və insanlara yuxarıdan aşağı baxmaqdır. Və həmin hədisə əvəlində deyir ki, qəlbində zərrə qədər olan təkəbbürü cənnətə daxil olunmaz. Hansı təkəbbür? O təkəbbürü ki, səni haqqı qəbul etməməyə mani olur, səbəbdir. O təkəbbürlüyə görə insan hətta cənnətdə məhrum olur. Şeyh Əsləm İbn Teymiyyə buyurur, deyir, əksər kafirlərin küfrün səbəbi təkəbbürlükdür. Cahillik deyil, çox adam belə başa düşür. Deyir, əksərdir insanların səbəbi küfrədə düşməyi, deyir, təkəbbürlükdür və inatkarlıqdır. Ona görə, qardaşlar, bu məsələ çox mühümdür. Hətta ola bilsin, sənin dinində də, sənin məqidədə də görürsən ki, nəsə baş verir, fitnələr olur və s. Təkəbbürlük insan eləyir, müvəffəq olmur haqqa. Və Allah subhanətə Quranda buyurur ki, Səəsrifu ən əyəti yəlləzina yətəkəbbəruni fil ərdi qeyri xaq. O kəslər ki, təkəbbürlük edib, mən onları haqq görməkdən və haqqa tabi olmaqdan onları mani eləyərəm, qoymaram. Ona görə təkəbbürlük səbəbdir ki, insan haqqı müvəffəq olmur. Və necə mən dedim, bayaq qardaşlar, necə dedik, ən təhlükəsi odur ki, ya təhlükə forması, onun təhlükəli forması təkəbbürlüyün, yəni dindarda olan təkəbbürlükdür. Öz namazına, öz elminə eytimad edib, insanları yuxarıdan aşağı baxır. Bu ən təhlükəsidir. Ona görə bir hədisdə gəlir, necə İmam Müslim rivayət edib, deyir, bir insan deyir ki, yəni bir adama ibadət əhli olur. İbadət əhli olur və öz tanışına hansı ki günahlar eləyir, nəsihət eləyir. Sonra da axırda deyir ona ki, vallahi la yəğfirullah li fulan. Allah and olsun ki, Allah onu da bağışlamayacaq. Və Allah subhanahu taala deyir ki, men illəzi yetəalla alayhi an yəğfir li fulan. Deyir, kimdir o kəs? Mənim adımdan danışır ki, mən filan kəsi bağışlamayacaq. Deyir, faqad ghafartu lahu wa ahbat amalak. Onu bağışladım, sənin əməlini isə puç elədim. Əbu Hüreyrə hədisində rivayət edir ki, o insan ibadət əhlidir. İbadət əhlidir. Lakin fikir verin, onun ibadət eləməyi, onu o ucub gətirdi, yəni özündən razı olmağa təkəbbürlük gətirdi ki, başladı artıq ibadət eləməyindən yuxarıdan aşağı baxmaq və neynədi? Bu sözlə öz əməlini puç elədi. Onu Əbu Hüreyrə deyir ki, təkəlləmə bi kəlimə. Deyir, belə bir söz dedi ki, Əvu bəqət dünyahu və axirətuhu. Deyir, o sözlə deyir, dünyasını da qiyamətə məhv elədi. Yəni, qardaşlar, vallahi müsibət. Təsəvvür edin, bütün ömrünü ibadət eləyib. İbadət əhli idi. Bir dənə kəlmə söyləyib, batil elədi öz əməllərdə. Və söhbət də o kəlmədən deyil, qardaşlar. Allah subhanahu taala insan səhv kəlmə dedi, ona görə heç vaxt əzab verməz. Söhbət onun qəlbində o təkəbbürlükdəndir ki, səbəb oldu bu kəlmənin ağzından çıxmağı. Necə iblis? Onun təkəbbürlüyü gəldi, Allah subhanə itaət eləmədi, səcdə eləmədi, o təkəbbürlükdən gəldi. Ona görə də təkəbbürlük, qardaşlar, daim biz bundan gəlir qoruyaq özümüzü. Daim. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm nə buyurur? Deyir, lən yədxulü cənnə əhədun bi əməli. Deyir, sizdən heç biriniz öz əməllərinə görə cənnətə daxil olmaz. Necə biz təkəbbürlü ola bilərik? O əməllərimiz ki, biz edirik, onlar səbəbdir cənnət üçün. Lakin cənnətin əvəzi deyil. Necə aləmlə başsalar, nə deməkdir Peyğəmbər? Hətta soruşdular, deyir, Rasulullah, hətta sən də daxil olmayacaqsan, öz əməlidir, hətta mən. Nə deməkdir o? Alimlər nədir, nə deməkdir o hədisin mənası nədir? Yəni, bizim əməllərimiz sadəcə səbəbdir. Allah subhanə onu müqabiləndə bizə cənnət verir, bağışlayır. Lakin əvəz deyil. Adi misal da, sən gündə, yəni hər günü 24 saat Allah ibadət eləsən, hər gün hansı məxluq sənə göz verər, qulaq verər, bədən verər, ağıl verər? O neymətlər ki var səndə, o neymətlər hamısı Allah subhanətə alə sən nə qədər ibadət edəsən, layiq deyilsən.
Və həmçinin cənnət. O cənnət ki, Allah Subhanahu taala hazır edib möminlərə. Necə Peyğəmbər sallallahu əleyhi və səlləm vəsf edir, orada belə şeylər var ki, nə bir göz görüb, nə bir qulaq eşidir. Və ən axırıncı insan cənnətə düşəcəkdir. Bu dünyada 3 dənə nə qədər var? Bu dünyanın 3-ünü ona veriləcəkdir. Bu cənnət qazanmaq üçün bu əməllər heç nədir. Ona bu nəyə bənzəyir, qardaşlar? Görürsən ki, tələbədir, oxuyub pis. Müəllim onu sadəcə görür, çalışır, yazır ona məsələn 5. Amma 5-i oxumur. Yəni Allahın misalı hər şeydən üstündür, lakin başa salmaq üçün. O layiq deyil 5-ə, lakin çalışdığına görə bəlkə 2-yə oxuyur. Allah müəllim ona o 5-i. Budur belə. Bizim əməllərimiz, qardaşlar, o əməllərə görə biz edirik. Bu əməllər Allah Subhanahu taala bizə verdiyi nemətlərin əvəzi deyil heç vaxt. Və həmçinin cənnət də belə. Ona görə yəni biz qardaşlar çalışmalıyıq, təkəbbür olma, əksinə daha təvəzzükar olaq. Xüsusən qeyri-dindarlarla. Rəhimli olaq. Bu həmçinin dəvətin də səbəbidir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm biz qeyd elədi, dedi ki: "Mə təvada abdun ilə illə rafa." Deyir, insan, qul, əgər nə qədər təvəzzükarlıq elədi, o qədər Allah onu ucaldacaq. Və o qədər Peyğəmbər sallallahu əleyhi və səlləm fəth günü Məkkəyə daxil olanda baxmayaraq ki, yəni onlar 10 il vuruşurdular ki, Məkkəni alsınlar. Fəth günü deyir, birinci gedirdi qoşunlarda. Lakin təvəzzükarlıqdan başını o qədər aşağı salmışdı ki, hələ bir saqqalı deyirdi dəvənin başına. O qədər aşağı təvəzzükarlığından. Bəzilər necə, əksinə başını qaldırırlar, cəmaata baxırlar, təkəbbürlüyü də məsələ yox. Ona görə də qardaşlar, bu şeyə gərək fikir verək biz. Təkəbbürlükdən qoruyaq özümüzü. Çünki o belə bir xəstəlikdir ki, həmişə bizə daxil ola bilər, biz də ona şey hissəyəməyəcək. Allah subhanətə daha yaxşı bilir. Allah subhanətə bizə eşitib faydalandırır eləsin. Sallallahu aleyhi və səlləm, Muhammed və aleyhi və səhbi və səlləm.